Azərbaycanın Fransadakı səfirliyi və UNESCO yanında daimi nümayəndəliyinin birgə təşkilatçılığı ilə Kəlağayı sənətinin UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyahısına daxil edilməsinin 10 illiyi münasibəti ilə qurumun mənzil qərargahında sərgi açılıb. Rəmzlərin rəqsi adlanan sərgidə Azərbaycanın UNESCO yanında daimi nümayəndəsi Elman Abdullayev Kəlağayının təkcə ipək baş örtüyü deyil, həmçinin mədəni kimliyimizin, sənətkarlığın və Azərbaycan irsinin rəmzi kimi tanındığını bildirib. Qeyd edilib ki, Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva tərəfindən müqəddəs atributumuz olan Kəlağayının qorunması və dünyada təbliği istiqamətində məqsədyönlü işlər görülüb. Sərgidə qonaqlara Kəlağayının basma naxış üsulu ilə bəzədilməsi əyani şəkildə göstərilib.